Salam hörmətli izləyicilərimiz. Bu gün sizinlə 60% qadınlarımızı narahat edən postmenopauzal qanamalar haqqında danışmaq istərdim. Bildiyiniz kimi hər bir qadın 45-55 yaş arası menopoz dövrünə qədəm qoyur və bu dövrdən sonrakı qanamalar mütləq şəkildə araşdırılmalı və müayinə olunmalıdır. Postmenopauzal qanamaların 2 ən önəmli səbəbləri var. İlk öncə qadın hormonlarının aşağı səviyyəsini düşməyə nəticəsində atrofi qanamalar və bəd xassəli törəmələr. Bunun üçün qızıl standart olaraq postmenopauzal qanamalarda qadınlar mütləq şəkildə utrasəs müayinəsindən keçməli və endometriyal hiperplaziya, uşaqlıq daxili qanunlaşma müşahidə olunursa, mütləq şəkildə küritaj alınıb və patohistoloji təhlil olunmalıdır. Patohistoloji analizin əsasında hər bir qadına individual olaraq müalicə təyin olunur.